Axşamınız xeyir. Aprel ayının 21-ci olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı, dolaşacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında havanın yağınsız olacağı bildirilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Gecə müsbət 12-17, gündüz 25-30 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbə rayonlarında havanın əsasən yağınsız olacağı, lakin gündüz bəzi yerlərdə ara-bir yağış yağacağı, şimşək çaxacağı, dolu çəcəyi gözlənilir. Termometrlər gecə 10-15 dərəcə isti, gündüz müsbət 17-22 dərəcəni göstərəcək. Qarabağ və Qrab zonasında havanın əsasən yağınsız olacağı, lakin gündüz bəzi yerlərdə yağış yağacağı gözlənilir. Şimşək çaxacağı, dolu çəcəyi ehtimalı var. Belə ki, Qazax, Gəncə, Görənboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayıl rayonlarında yağmursuz hava şəraiti müşahidə olunsa da, gündüz bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı ehtimalı var. Gecə 13-18 dərəcə isti, gündüz 24-29 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda havanın yağıntılı olacağı bildirilir. Hərarət gecə 12-17 dərəcə isti, gündüz müsbət 23-28, dağlarda gecə 5-10 dərəcə isti, gündüz müsbət 15-20 dərəcə arasında dəyişəcək. Mərkəzi aranda yağmursuz hava şəraiti müşahidə ediləcək. Sinoptiklər gecə müsbət 13-18, gündüz 25-30 dərəcə isti olacağını vəd edirlər. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada hava əsasən yağmursuz keçəcək. Lakin axşam bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Temperatur gecə 13-16 dərəcə isti, gündüz müsbət 22-27, dağlarda gecə 13-16 dərəcə isti, gündüz 22-24 dərəcə arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında yağmursuz hava şəraiti üstünlüyü təşkil edəcək. Gecə 12-14 dərəcə isti, gündüz müsbət 18-23 dərəcə olacaq. Gəncə şəhərində günəşli hava şəraiti müşahidə olunacaq. Şərq küləyi əsəcək. Termometrlər gecə müsbət 18, gündüz 28 dərəcə istini göstərəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Hər gün insan üçün yeni bir həyatdır. Günə uğurla başlayasınız. Sağ olun, salamat qalın.